Qərb Azərbaycan icması bir sıra qərb mediasında Azərbaycana qarşı məsuliyyətsiz və təxribatçı yazıları kəskin şəkildə pisləyib. Bununla bağlı icma bəyanat yayıb. Azad media söz azadlığı ad altında ucuz sensasiya, dedikodu, böhtanla məşğul olmaq, qərəzli siyasi dairələrin sifarişini yerinə yetirmək, jurnalistlərin peşəkarlığı, dürüstlüyü prinsipləri ilə tam ziddiyyət təşkil edir. Hesab edirik ki, bu cür yazılar ilk növbədə Fransa tərəfindən Ermənistanın silahlandırılması və rəsmi Parisin Cənubi Qafqaz regionuna soxulması üçün bəhanə hazırlanmasına xidmət edir. Bu xüsusda Almanya Parlamentinin Xarici Əlaqələr Komitəsinin sədri, qeyri-ciddi siyasətçi imici qazanmış Mikhail Rotun son günlər İrəvanda verdiyi həyasız açıqlamaları dedirik. Azərbaycanın dırnaqarası təcavüzdə beynəlxalq hüququ pozmaqda ittiham edən Mikhail Rotu öz ölkəsinin tarixinə diqqətlə baxmağa çağırırıq.